Tekbir olduğunda prezidentin bu salyandaşı verdiği müsahibede bir ifade vardı. Ki ile bilmesinler, bir gün aylık görsünler ki o bayrağı onların başının üstünde dalgalandır. Bu da bir yere var nezarette durdu. Bunu Ermeniler de başa düştü. Ama ben hesap ediyorum ki bu yalnız subut olmuş görünür ki yalnız Azerbaycan bayrağının altında o cümleden Xankəndi dahil o Qarabağın arazisinde hakikaten demek sakinlik, təhlükəsizlik var. Onun da çok maraqlıdır ki, ne için mesela oradan Ermənistandan Rus sülh məramlıları silah sursat daşıyırdılar, nə bilim, minalar daşıyırdılar, hərbi qüvvələr daşıyırdılar. Onda heç bu dövlətlərin heç bir narahatçılıq hissini biruzə vermirdi. Yəni demirdilər ki, biz dəfələrlə bunu bəyan edirdik. Mən etirazımı və narazılığımı bildirdim, amma bir məsələyə də mən diqqət cəlb edim. Bir halda təhlildi. İnsanlarımız bəzən, həqiqətən biz böyük güclərdir, beynəlxalq güclərdir, Amerika Birleşmiş Ştatları, Rusiyanın özü bölgəsəl bizə qarşı çox böyük bir təhlükə yarada biləcək güclü, Fransa, Avropa Birliyi, faktiki təmsilçi kimi çıxış edir. Amma biz diqqətlə baxsaq bu mətnlərə, mən işin o tərəfində toxum. Əvvəla Rusiyanın bu münasibətində demək olar ki, hər iki tərəf sadalanmış. Yəni, farklı çağırışlarla təkcə Azərbaycanın, konkret Azərbaycanın çağırışı yoxdur. Həm Ermənistana, həm Azərbaycana olan çağırışdır. Bu çox mühüm bir məsələdir. Yəni. Amerika Birleşmiş Ştatlarının artıq o məlum ki, açıqlama oldu, Qostepin Dövlət Departamentinin nümayəndəsi tərəfindən. Ermənilər artıq başlayıb onu tənqid eləməyə ki, burada sanksiyalar yox, filan yox, elə ümumi sözlərdir və ilə axır. Hətta Fransanın ki, daha Ermənistana yaxın hesab olunur. Diqqət eləsəz, məsələn, Fransanın əvvəllər də bizə qarşı, o cümlədən Xarici İşlər Nazirliyi səviyyəsində açıqlamaları var bu proseslərlə bağlı. Mən ən yumşaq açıqlamalardan biri hesab edirəm. Mən belə güman edirəm ki, əslində artıq belə görünən budur ki, beynəlxalq aləm Azərbaycanın bu məsələdə haqlı olduğunu əvvəllər də bilirdilər, amma indi faktiki olaraq bunu hiss etdirdilər və fərqindədirlər. Hə, erməni lobbisi var. İndi biz Amerika Birleşmiş Ştatları deyirik, Fransa deyirik, Rusiya deyirik. Hətta Rusiyanın özündə də müxtəlif qüvvələr var. Erməni lobbisinin təsir altında olan qüvvələr var. Erməni lobbisi var. Azərbaycandan, Türkiyə, İslam dünyasına qarşı Azərbaycanın çox qüvvələr var. Yəni, ermənilərdən hətta asılı olmayaraq. O baxımdan bu məsələlərdə, yəni, mən belə, niyə görə bu məsələyə diqqəti cəlb elədim bu məsələdə? Azərbaycan heç də bu məsələdə belə deyək ki, ümitsiz bir vəziyyətdə deyil, güya bütün dünyaya qarşı bir silah açmamış və s. Məncə, mən açıqçası o nəzarət buraxılış məntəqəsində məsələnin yekunlaşmaması qənaətimdə və üstəlik ora gəlirəm. Hamısı da deyilir ha ki, bunlar güya bu normallaşma prosesinə, danışıqlara və s. Bir şey yaradı və bəzilərimizdə hətta mən baxdım, bizim çox azdır belədir. Çıxış bəzi şərtçilər deyirlər ki, Dubayda gözlənən müəyyən danışıqlar və imzalanması ehtimal olunan sənədlər var. Məncə bu hadisəsində onu yaxınlaşdırır. Çox maraqlıdır ki, indi tamaşaçılarımız da yazır ki, Tofiq Qəmbərov yazır ki, mən başa düşmədim, postda bizimkilər Ruslarla bir yerdə işləyəcəklər. Yəni post necə olacaqdır? Ümumiyyətlə, Azərbaycan tərəfinin bugün üçündə sərhəd, həm Ermənistan tərəfdən, bizim tərəfdə bu sərhəd keçid məntəqəsinin quraşdırılması, faktik olaraq onu göstərir ki, həm Ermənistan tərəfi, Azərbaycan tərəfi siyasi iradə qoyub ortalıqda. Və o bölgədə Rusiya tərəfinin sərhədçiləri yoxdur. Və bu bölgədə Azərbaycan sərhədçiləri və Ermənistan sərhədçiləri olacaq. İkinci keçid dövründə Ruslar bu məsələni yenə də öz nəzarətlərində saxlamaq və yaxud sərhəd keçid məntəqəsi qurulandan sonra ümumiyyətlə beynəlxalq sərhədlərə uyğun olaraq nəqliyyat vasitələrinin beynəlxalq qanunlara uyğun olaraq o sərhəd keçid məntəqələrinə keçirsə istənilən yüklər bəyan olunmalıdır. Və istənilən istəyir orada sərhədçilərin olsun, istəyir orada ruslar olsun, istəyir kimliklə asıl olmayaraq oradan bütün sərhədlərdən keçən ümumiyyətlə nəqliyyat vasitələrinin içərisində aparda yüklər bəyan olunmalıdır və Azərbaycanın milli maraqlı, Azərbaycanın bəli dövlət suverenliyinə qarşı təhlükəsinə təhdid yaranırsa Azərbaycan tərəfi o nəqliyyat vasitələrini buraxmayacaq və ruslar daxil olmalı. Bu bir. Yəni bunu insanlarımız bilsin. İkinci, orada ermənilərdir ki, gediş gəlişətlə bağlı, bəli, Ermənistanla bu Pənəfəhmin fikrinə tamamilə razıyam, bu sülh prosesini daha da yaxınlaşdırır. Və beynəlxalq aləmin özündə də bizdə indi danışıqlar prosesinin müəyyən dərəcədə gizli saxlanır. Amma bizim bizdə olan məlumatlara görə
Ve bu prosesde hem Amerikan variantında hem de Avrupa variantında sərhədləri müəyyənləşdirməsini Şahin Müşəllik mesela koymuştu ki, Brüssel samitindeki sərhədlərinizi müəyyənləşdirin, keçid məntəqəsini koyun ve normal formada bu əlaqələri qurun. Ve Azerbaycan tarafı bu yollarla bağlı prosesi mərhələ mərhələ bu vəziyyətə gəldi. Ve Azerbaycan tarafı yolları dəyişəndə Laçın üzərindən, yani insanlar bilsin ki, danışılmamış, ortada olmamış Azerbaycan humanitar müəyyən şərtlər də həyata keçirib ki, Ermənistan tərəfindən qaz xətləri gəlirdi, yerini dəyişdirdi. Enerji xətləri gəzirdi, yerini dəyişdirdi. Halbuki bizimlə onlar arasında heç bir müqavilə, heç bir şey yoxdur, olmamalıydı. Ancaq humanizm baxımından ermənilərlə bizim aramızda danışıq gedir və ondan eləmə. Orada ümumiyyətlə Ermənistanın tərəfindən internet xətləri gəlir, oradan əlaqələr qurulur, orada müəyyən bank sistemleri, maliyyə sistemleri, əlaqələr, bütün rabitə sistemleri hələlik Azərbaycan tərəf dəyilməmişdi. Və bugünkü sərhədlər müəyyənləşəndən sonra tamamilə iki dövlət arasındakı normal bir münasibətlərlə proses başladığına görə Azərbaycan tərəfindən qarşılıqlı olaraq ayrı-ayrı nazirliklər, ayrı-ayrı ərazilərdən biz bilərəkdən həm öz ərazimizi sülh məramlarında altında rusların nəzarətinə vermişdik. Həm də ermənilərin oradan kommunikasiya xəttlərini normal özlərin istədiyi kimi öz ərazilərindəki əhali ilə əlaqə kimi istifadə eləməsin qarşısını almalıyıq. Və Azərbaycan tərəfi sərhəd məsələlərini həll etdikdən sonra Ermənistanla bütün əlaqələr kəsilməlidir orada və bütün kommunikasiya xəttləri. Oradakı sərsən su anbarı var, 50 megavata yaxın, onun enerji gücü var, oradan təminatla bağlı, oranın elektriklə, ışıqla bağlı, qazla bağlı, suyla bağlı bütün məsələləri Azərbaycan tərəfi öz həyətə keçirilməlidir. Öz süveren ərazisində və öz süveren ərazisində baş verəcək proseslərə nə orada Rusiyanın, nə orada Amerikanın, nə Qərbin yox, Azərbaycanın milli maraqlarına yanaşma dövrü başlayıb və bu çox tarixi bir dövrdür, çox tarixi bir yaxınlaşmadır. Bizim Xan kəndinə gedən yollarımız və ümumiyyətlə Dağlıq Qarabağa yol elə tək oradan sərhədlər qutarana qədər, tikilənə qədər və orada Azərbaycan vətəndaşlarının, oradan erməni vətəndaşlarının, orada biz abonətlərlə bağlı, həm işıqla bağlı, həm orada qazla bağlı abonətlərimizin orada ümumiyyətlə olaraq biz orada biz o işləri abonətlərlə bağlı işlərimizi görməliyik və orada xüsusi sayğasını quraşdırmalıyıq Azərbaycan tərəfi və orada mülkiyyət forması ilə bağlı, əmlak ilə bağlı konkret olaraq Azərbaycanın öz nəzarətini daha da gücləndirməli və bu prosesləri inteqrasiya ilə bağlı və bugün Azərbaycan tərəfinə istəyir asan xidmət səviyyəsində, miqrasiya xidməti səviyyəsində qaynar xətlərin qoyulması və Azərbaycan vətəndaşlığı ilə bağlı erməni vətəndaşlarına müraciət olunmalıdır və müraciət olunub. Orada xüsusi olaraq sosial şəbəkələrdə, informasiya məkanında Azərbaycana, ümumiyyətlə erməni cəmiyyətin əlaqələrin qurulmasında münasibətləri daha da gücləndirməliyik. Amma ipə sapan qüvvələr olmayacaq, çünki orada sülh məramların ümumiyyətlə nəzarəti altında oradakı erməni qüvvələri var. Xankəndin özündə var, bizlə o ümumiyyətlə ermənilər yaşadığı bölgədə bircə yaşadığı orada hərbi hissələr var. Hərbi hissələrin hamısını tərs silahla bağlı Azərbaycan tərəfi ultimatum verməlidir və biz sərhədlərimizi burada həyata keçirməklə Ermənistandakı hakimiyyətə də dəstək olur ki, separatçılar buradan gedib orada tərk silah eləməsələr, hakimiyyət çevrişinə getməsələr və bizim o sərhədlərimizi orada formalaşdırmamız Paşinyana da normal bir formada Azərbaycanla əlaqələri davam elətdirməsinə şərait yaradır və ermənilərin özünü də və Paşinyan hakimiyyəti də Azərbaycanın Dağlıq Qarabağda aparacağı antiterror əməliyyatına qarşı çıxmacağı gözlür. Və o prosesdə iştirak etməməyə çıxacaq və Ermənistandan gələn bütün qüvvələrin qarşısı alınacaq və bölgədəki qüvvələrin tərkçilən olunması prosesi var və burada normal münasibətlərin qurulması həm Ermənistanın Azərbaycan vasitəsilə, o hakimiyyət çevrişinlə, münasibətlərdən, əlaqələrdən,
kommunikasiya xəttlərinin gələcək açılmasını, ikinci şərait yaradır, üçüncü Türkiyə və Azərbaycan münasibətlərini şərait yaradır və bölgədə sülhün, əmin-amanlığın olması üçün şərait yaradır. Yəni ona görə bizim attığımız addımlar, həm də Paşinyan hakimiyyətinin hakimiyyətdə qalması, qalıb-qalmama məsələsinə də təsir edir və burada ona görə bizim burada separatçıları tərsiləq eləməli, oradakı qüvvələri tamamilə tərsiləq eləməli və Dağlıq Qarabağda olan Ermənistan vətəndaşı, Ermənistanın o tök-töküntüləri, Ərbisənəyə kompleksinə bağlı qüvvələr oranı tərk eləməlidir və Azərbaycan tərəfi də beynəlxalq, o dövlətlərə beynəlxalq səviyyədə özünün milli təhlükəsi konsepsiyasına uyğun olaraq öz addımlarını atılmalıdır. Və bu bölgədə bizim attığımız addımlar həm İranı narahat edir, həm burada Rusiyanın özünün bu bölgədə daha da ciddi olmasını, amma proseslər ondadır ki, Rusiyada Ukrayna müharibəsinin dərinləşməsi, Rus qoşunlarının da bu bölgədən getmə bir dövrü var və tarixi şərait və situasiya bölgədə əlavə münaqişəni yox, bölgənin getdikcə bizim tamam ərazi süverenliyimizə nəzarət almağımız dövrü başlayır və Laçın koridoru ümumiyyətlə o siyasi səhnədən getdi, Laçın dərizi məsələsi və Laçında sərhədlərimizin qurulması Azərbaycan ordusunun və Azərbaycan dövlətinin öz sərhədlərini nəzarət etməsi ilə bağlı attığı qətiyyətli addımdır və bu addımda da heç kəsinə bölüşdürmək lazımdır. Azərbaycan öz varlığını, öz gücünü daha da güclü göstərməlidir. Çünki daxildən separatizmin qutarılması, Azərbaycanın bu bölgədə daha da güclü olması, bölgədə dünya düzəmində bu bölgəyle bağlı yeni kommunikasiya xəttlərinin getməsi böyük bir oyunlarda öz milli maraqlarla oynamağına şərait yaradır. Ona görə bu proseslərlə bağlı çox ciddi bir dövr var. Baxmayaraq ki, burada Amerikanın, Avropanın özünün də istəkləri var idi. İndi Fransa bəyanət verir. Tamamilə o bəyanatın özü olsun istəyir. Amerikanların özünün, buradakı səfirliyin özünün verdiyi bəyanatlar müharibə dövrlərində o cür bəyanatlar verilmişdi. Amma Azərbaycan ordusu 44 günlük müharibədə 4 dəfə cəhd oldu. Dövlət maraqları var, nə qədər olmasın? Yəni Azərbaycan, yəni bəli, öz dövlət maraqlarımız hər şeydən üstündür. Biz də partiyalar olaraq, qanabədə, mən də, yəni biz bu məsələlərdə dövlətimizin yanındayıq, Azərbaycan əsgərinin yanındayıq. Biz bu addımları çox ciddi şəkildə belə bir tarixi bir dövr kimi qiymətləndiririk. Çünki belə bir addımların atılması bizim süveren ərazimizin, biz 30 ildir ki, biz bu bəlaların içərisində, 30 ildən artıqdır ki, bu ziddiyyətlərin bizim müstəqilimizə gedən ərazi bütövlüyümüzlə bağlı, bizim normal cəmiyyətdə yaşamağımızın və bizim normal dövlət quruculuğumuzla bağlı, bizim bütün proseslər, iqtisadiyyatımızla bağlı, bizim hamısına təsir edir. Bu boyda Ermənistan tərəfinin bircə o beynəlxalq quldur dəstələrindən birlikdə və onların himayədərlərin vasitəsilə Azərbaycan əraziləri işğal olunub, Azərbaycan əraziləri yağmalanıb və biz bugünkü gündə sülhün naminə, bu əməkdaşlığın naminə təzminat davasiyyəti ortada yoxdur. Beynəlxalq aləmdə biz təzminat davasını ortalığa qoyacaq, onda gələcək Ermənistan bunun altında çıxa bilməyir. Onun hamısını yəqin ki, mərhələ-mərhələ eləyəcək.